Azərbaycanda hüquqi şəxs yaratmadan sahibkarlıqla məşğul olan qadınların sayı 200 minə yaxındır. Bunu Üfüqdə Yeni Fürsətlər Qadın Sahibkarlara Yaşıl Işıq adlı forumda Azərbaycanın İqtisadiyyat Nazirinin müavini Niyazi Səfərov deyib. Sahibkarlığın İnkişafı Fondunun vasitələrindən indiyənə dək təxmini 4300 ədək sahibkarlıqla məşğul olan qadın yararlanaraq 115 milyon manatdan çox kredit əldə edib. Başnaziri müavini Əli Əhmədov bildirib ki, qadınların ailələrinin təminatının yaxşılaşdırılmasında qadın sahibkarlığının inkişafının rolu böyükdür. Qadınlar Azərbaycan iqtisadiyyatına bütövlükdə ölkənin inkişafına töhfə verirlər. Azərbaycan qadınları bütün sahələrdə, o cümlədən də sahibkarlıq sahəsində kifayət qədər yüksək fəallıq göstərməyə hazırdırlar. Həyatımızın bir çox sahələrində, iqtisadiyyatın bir sıra sahələrində qadınlar sözün həqiqi mənasında kifayət qədər yüksək fəallıq göstərirlər. Təhsildə, səhiyyədə qadınların iştirakçılıq səviyyəsi kişilərdən də daha yüksəkdir. İndi isə növbədə dayanan əsas vəzifə sahibkarlıq sahəsində qadınların fəallığının artırılmasından ibarətdir. Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Hicran Hüseynova qeyd edib ki, Azərbaycanın 8 rayonunda qadın resurs mərkəzlərinin yaradılması nəticəsində 145 qadın şəxsi biznesini qurub. Bütövlükdə bu mərkəzlər vasitəsilə 6500-dən çox üzvü olan güclü qadın şəbəkəsi mövcuddur. Praktiki olaraq biznesdə qadınlar üçün bağlı heç bir sahə yoxdur. Burada hansısa stereotiplər mövcud deyil. Bugün qadınlar innovasiyalar, kompüter texnologiyaları biznesində fəal iştirak edir. Bugün qadınlarımızı beynəlxalq yarmarkalarda da görə bilərsiniz. Qadınlarımızın bir çoxunun beynəlxalq strukturlarla da sıx əlaqələri var. Beynəlxalq səviyyəli çoxlu tərəfdaş qazanıblar. Bütün bunlar bizi sevindirir. Forumda qeyd olunub ki, qadınların peşə ixtisas kurslarına cəlb edilməsi daha güclənməlidir. Sahibkar qadınlar üçün yeni bazarlara çıxış imkanları yaradılmalıdır. Çünki qadın sahibkarlığının inkişafı yoxsulluğun azalmasına yardım edir. Yeganə məqsəd qadınların inkişafıdır. Onlar ilbəl inkişaf edirlər, kadr potensialı inkişaf etdirilir. Əsas istəyimiz onların hazırladığı məhsulları Made in Azerbaijan brendi altında təqdim etməkdir. Başqa ölkələrə satmaq üçün razılaşmalar əldə etməkdir. Forumda uğurlu qadınların hekayəsi, incəsənətdə sahibkarlığın inkişafı, Azərbaycanda turizm biznesi, evdə məşğulluğun inkişafı və digər mövzularda panel müzakirələr aparılıb. Tədbir çərçivəsində xanımların əl işlərindən ibarət sadəcə 13-cü olan Göz Nuru Əl Əməyi adlı sərgidə təşkil olunub. Sevinc Eminzadə, Eldar Rəsulov, CBC.